Mən Arif 64 yaşım var. Ailəmlə, uşaqlarımla birlikdə Qobustanın Təskəndində yaşayıram. Qaynaqçı idim. 96-cı ildə safxozlar ləğv olandan sonra torpağa bağlandım. Gördüyünüz bu bağları, malqaranı, toyuq cücələri ailəmlə bir yerdə artırmışım. Kənd həyatı elədir ki, toyuqsuz olmur. Toyuq evin bərəkətidir. Toyuğun sağlamlığı, çəkisi, ətinin, yumurtasının dadı yediyi yemlən asılıdır. Tək buğda ilə, qarğıdalı ilə, arpa ilə alınmır. Bakıda toyuq satan bir müştərim mənə ağdaş yemlərini tövsiyə elədi. Yoxladığım elə bir toyuqlar cana gəldi. Çəkisi də artdı, yumurtası da. Adi yemlərlə müqayisədə qiymət o qədər də fərq eləmir. Ağdaş yemləri hər tərəfli sərfəlidir. Ağdaş Yem Fabriki. Sağlam yem, əla nəticə. Gilan Holding zəmanəti ilə.